məni. Bir dəfə bu yaxınlarda bir aksakalla görüşdüm, 80'dan çox yaşı var idi. O anda mənə zəng elədilər, 80'dan çox yaşı var. Mənə zəng elədilər, bir körpü uşağıdır, xəstəxanada dua eləyindi onun için. Məsələn, dua eləyim, gördüm, çox mənəvi kişidir bu kişi. O kişi çox mənəvi idi, valla. Uşaqlıqdan namaz qılır, qəzası yoxdur. Gecə namazı qılır, gecə namazı qəza eləməz. O bir dəfə danışmışam başqa kişidən, o bu deyil. Deyici söz, bəlkə yəni, o deyil. Bu, ben belə kişiləri, o, özüm çox xoşdur bunlarla oturub danışma, bir Allah bilir. Onlarla da bağlı zehnimde bir proyekt var, inşallah danışmışam dostlarla. Ben bunu oturdum, biraz söhbət edim. Yanındakından biri sual verdi ona ki, bilmem, 7'den çox idi uşaq, evladı vardı. Bir daha sual verdi ona, dedi, yanımızda olan dedi, bugün necə bir xanımı vurmuşsam belə, qayıtdı ona dedi. O da baxdı, dedi, and olsun Allaha, belə danışanda da səmimi danışır. Dedi, and olsun Allaha, xanım da dünyasını değişmeyip sağdı da. Mən bugün necə nəinki onu vurmuşam. Bir dəfə də olsun, o dediyinə deyil, necə deyil, belə deyirəm sizə. Bir dəfə də olsun, yanasan da belə deməmişəm ona, yəni öləsən. Heç onu da deməmişəm ona. Deyirəlik ki, övladlarımız dünyaya gəldi, dayandım onun qabağında, dedim, bax, biz yaşamalıyıq. Hələ davadalaşla həyat getməz. Ha, bu nümunədir bu kişi cavan, indiki cavan ailələrə. Bu danışırdı mənlə, bu zəng gəldi. Zəng gələndən sonra dedim, kişi, sən dua eləyərsən, bir dənə xəstə uşaq var, körpə uşaqdır. Sən dua elə, mən amindim. Baxdı, mənə dedi, çətin işi mənə tapışırsan, asanı özümə götürmüşsən. Dedim, vallahi amin deyərəm, sən dua elə. Mən bilirəm ki, sən dualarım hər şey titrədər. Bu, əlini qaldırıb bir dənə səmimi danışmağı danışdı Allahla. Vallahi, bir sənə dedi, əlini qaldırdı, gönlünüzə danışırdı, mənə maraqlıydı onunla. Dedi, ilahi və Rəbbim, mən sənin huzurunda körpəyəm. 80'dan çox yaşı var. Hə, körpəyəm. Yox kim bir şey. İlahi, eşit də məni. Belə də danışır o. İnanın ki, nə hiss yaşayırdım orada. Görürəm ki, danışır Allahla da. Bak, belə hisslər yaşayıram. Bu danışır, Allah cavab verir. Bak, belə danışır o. O hisslərlə. Bak, indi inanın Allah, özüm də o anı yadıma düşürəm. Özüm təsirlənirəm. Həqiqətən deyirəm. İlahi, sən məni eşit də. Mən eşidilməyə amma layiq deyiləm. Mən bilirəm. Belə danışır, mən qulaq asıram buna. Axırda qutardı, sonra dedim, amin. Dedim, səndən oturub bir ömür danışmağa dəyər kişi. Halaldı sənə. İnsan da var, belə yaşayır da həyatı. Səmi bildiniz nədir? Yəni, eşit səsimi, yəni, elədən istədiklərimi yerinə yetir. Allahla belə. Cavanlar, içimizdən belə yaşlılar çıxsın, ey sabah bunlar nümunə göstərilməli cəmiyyətə. Belə yaşamaq. Belə yaşamaq. İmanla, təqvayla yaşamaq. Ey Allahım, çoxlu dualar eləyin, çoxlu dualar. Davamında nə deyir? Allahümmə, məvaidikəl, məvaidukəs sadiqə. İlahi və Rəb, mən tərcümə edeyim sizə. Və məvaidikəs sadiqə, sənə and verirəm. O vədələr ki, vermişsən ona, neymətlərimin çoxluğuna, geniş rəhməti və səndən isteyim budur, Peyğəmbər və Əhl-i Beytinə salavatdır. Sonda gəlir nə deyir? Ən təqda həvaici lit dünya vəl ahirə. Dünya və ahirət hacətlərimi qəbul elə. İnnəki ələ kulli şeyin qadir. Hər şeyə qadirsən sən. Bu, Rəcəb ayının bir duası. Oxudum, Allah mənə savab verdinsə, oxuya bilməyənlərə hədiyə edirəm. Bir dənə də özüm sonra oxuyaram. Amma oxuya bilənlər bu duanı oxuyar Rəcəb ayının əvvəli. Onlar ki, heç də bacarmırlar, hədiyə elədim, mən günahkar bəndi, Allah nə savab verdi hamımıza. Digər məsələ, oruç tutmaq. Bu ayda oruç tutmaq. Hədisin deyim, bir gün haqqında. Buyurur, mən samə yevmən vahid. Kim bir gün oruç tutsa, min Rəcəb, Rəcəb ayından. İmanən və ihtisabən. İmanla, təqvayla. İstəvcəbə rizvanəllah. Allah deyər, səndən razı qaldım bəşər. Bir günə. Bir günə. Bir günə əsirgəməsin gəlir də bəşər də var. Utandıran sözlərdir də bunlar. Razı olsun məndən. Bunlar adamı utandırır da. Yəni, elə bilə hərdən deyir. Heç olmaz bir dənə addım atda nə olar ki? Bir dənə də. Allah deyir, bir dənə addım at mənə Rəcəbdə. Hey Allah, sən bizi bağışla. Bizə sənsən ki, səbr edirsən. O mənada Allah əziyyət çəkmir, ha? Sabirdir amma.
bizi nəinki başqası. Bizə günahlarımızı göstərsələr həqiqətini, bizə özümüzü göstərsə, biz özümüzü bağışlamarıq. Sən sanki keçirsən bizə. Sən sanki keçirsən bizə. Allah deyər razıyam. Ətfə əsəu məzəlikəli yəvm qəzəbə rəb. Allahın qəzəbi varicə çəkilər ona nisbət. Və əqləqə min babən min əbvabən ni'rən və qəfərələh. Allah cəhənnəm qapısını bağlayar, onun üzünə onu bağışlayar. Bir gün. Amma bir gündən kifayətlənmə. Bir dənə də istəyirəm sən. İki. Bilin, kim Rəcəb ayının birinci gününü, orta gününü, axır gününü oruç tutsa, hədis budur, buyurur, elə bilə sanki bütün ayı oruç tutub. Üç gününü tutsuz. Bir şəxs yaxınlaşdı, Salim adlı bir insan idi. Yaxınlaşdı İmam Sadiqə. Bunu bir dəfə demişəm, amma bugün başqa izah verəcəm sizə. Bu son hədisim olacaq. Bu ay, bugün, bu cümə günü. Yaxınlaşdı İmam Sadiqə. Rəcəb ayının son günləri. Deyir ki, qul, imam məni görən kimi ilk sualı. Elə bir imam zamanla görüşmüsən, nəsibin payon, imam zaman sənə sual verir. Belə götürəyim mövzunu, yaxşı. Həl sumta fi hazə şər. Şey ən, Rəcəb ayında bir şey tutmuşsan, oruc yoxsa yox. İmamın sözü budur. Tutmamışıqsa ayıb olacaq da, hə? Adama deyərlər, nə üçün çalışmırsan? Deyə cavab verdim, qultu la vallah, and olsun Allaha tutmamışam. Yəbnə Rəsulillah, ay Allahın Peyğəmbərinin övladı tutmamışam. Cavab, ləqqət. Fətəkə minə səvab mələm yu'ləm məbləğuhu illəllah əzzəvəcəl. Mələm yu'ləm məbləğuhu illəllah əzzəvəcəl. Elə bir itki vermisən ki, onun müqabilində sənə nələr verilməliydi, onu Allahdan başqa savayı heç kəs bilmir. Məsələ bitdi. Yaxşı, peşman oldu. Peşman oldu. Qayıtdı, ağacan, dedi, bəli. Dedi, 2-3 gündə neçə gün qalıb. Nəsə eləsəm, tutsam Allah verər mənə, yoxsa yox, cavab. Dedi, bir gün. Əgər tuta bilsin, zalikə amanun min şiddəti səqaratil mod. Ölümün bir çətinliyi var, səqaratul mod deyirlər, səkirəsi. Ondan amanda qalarsın, əgər bir gün tutsam. Səqaratul mod haqqında, bax, bunu istirdim, deyim sizə. Səqara ərəb dilində ərəblər məsliyə deyirlər. Məsd olur ha insan. Ona deyirlər ərəblər səqara. Qulağa sunamı, xalış elə. Buyurur. Və la təqrabus salat əntum sukara. Məsd halda namaza yaxınlaşmayın, o piyan aldı. Qurandayız. Bir başqa yerdə gəlib. Tərahum sukara, qiyamət günü bəzini məst görəcəksən, yıxıla-yıxıla gəlir. Və mahum bi sukara, onlar məst deyirlər. Lakin əzab Allah şədid, Allahın əzabı, əzabı onlar elə məst edib, yıxıla-yıxıla gəlir. Bəz var insan ağrıdan sanki görsən, başını itirir, qalxır, durur, yatır, uzanır, uzananda çevrilir o yana, çevrilir bu yana, ağrıdan. Sanki məst də. Hə? Sanki məst. Deyir, ölümün o qədər ağrısı var, bəzi insanlar o səkaratul mod. Çırpınırlar can verəndə. Əlini o yana vurur, ayağını bu yana sıxır, dişlərin qıcıyır, qurtulmaq istəyir. Səkaratul mod. Yaxşı. Amma bir qrup insanlar var, onlar da məst olurlar. Səkaratul mod həm möminə aiddir, həm qeyri-möminə aiddir. Kimdir o məhz olanlar? Bax, söz budur. Quranda ayət. Qulaq olsun buna. Səqahum rəbbuhum şərabən təhura. Quranda ayədir. Buyurur, Allah saqı olar, içirdər olara şərabən təhura. Pak bir şərab. O, buranın şərabı deyil. İnsan onu içəndən sonra məhz olar. Can ona görə belə çırpınır o yana bu yana ki, tez qovuşmaq istəyir. Baxır, görür gözünün qabağında kimlərdir yanıb.
Sanki çırpınır ki geçsin onlara çatsın. Bağırıyor Əhl-i Beyt dayanın başının üstündə İmam Hüseyin ağa. Ha? Yani sanki mələyə deməsi tez elə qutar da çırpınır ki qovuşsun. Bu da buna da səkrətül mout baş verib. Bu da məstdir. Amma bu bir pak şərabın məstidir. Səqahum özü Allah deyir özüm sağı olaram. Səqahum rabbuhum özüm sağı olaram. Özüm o şərabən təhuru o pak meyi olara içirdərəm. Yaxşı? Bunu başa düşdünüz? İndi gəlin üstə hafizdən bir dənə beyt deyim. Hafiz görür nə deyir? Dişəb didəm ki mələikdər meyxanə zədən. Gel Adem be sereştend, be peymane zedend. Di dünen gece gördüm, meleğler meyhanen kapsın döyür. Hafize bak gör ne deyip burada. Dünen gece gördüm ki, melekler meyhane kapsın döyür. Aa, gece, maddi göz olsaydı gündüz görerler, gece çırağla görerler. Bu deyir, nə gündüzdü, nə də gecə çıraq vardı, amma görürdüm. Deməli, bu mənəvi gözlərdi. Bu kamil insan gözüdür. Dişəb deyidəm ki, mələik dəri meyxanə zədənd, meyxanə qapsın vururlar. Mey, irfanda mərifətə, məhəbbətə deyirlər. O mey şərabı. İlahi mərifətə, ilahi məhəbbətə deyirlər mey. Əhl-i beytin məhəbbətinə deyirlər mey. Mən də o hərif söhbətlərini eləməyim. O mı deyirlər, neçə hərifdir? İkisinin birləşməsi 14-dir, 14 məsum. Onunla qayıtmayayım o işini. Amma mey ərəb dilində ilahi mərifət və məhəbbətə deyirlər. Deyir, gördüm, mələklər meyxana qapsın döyür. İzin istəyir. O meydan istəyirlər də üstümları qədəri. Mələklər də istəyir o yaxşı mənada məst olsun. Aha, yaxşı adama deyərlər, mey istəyirsən, bir peymana gətirmisən. Bağda gətirmisən, onun içinə mey süzülsün. Cavab, ikinci misra. Gelə Adəm bəsirişdən bə peymanə zədən. Onların peymanəsi var idi. Adəmin gili idi. Adəmin gilindən bir dənə peymanə düzəltdilər. Gəldilər Allaha deyirlər ki, saqi. Hansı saqi? Quran dedi, o saqi. O mərifətdən, o məhəbbətdən bizə də ver. Yəni, ilahi mərifət və məhəbbətə aparan yol kamil insandan keçir.